Əlbəttə borcumdur vətəni sevmək. Kim durduğu yerdə ölkəsin pislər. İçimdə xalqıma nifrət oyandı şəhid anasını döyən polislər. İraq yaxşılardır, nə qeyrətsizlər. Nə olar ki bir dəfə qeyrətə gəlir. Bölmədə şəhid anasından yox cəbhədə düşmənli üzə gəlir. Mən Teymurov Qaşam Sayadoğlu. Oğlum Teymurov Elşəni ayın ikisi həbs eləyiblər. Sahə rəisi Malik Zəngiliyev nömrəni vermişəm, aparıblar polis bölməsinə və mən də getmişəm, heç öz xəbərim olmadan bir sutka saxlayıblar orada və ən nəhayət zəng gəlib ki, bu 60 günlük 2 aylıq Binəqədi həbsxanasına aparıblar. Həbsxanasını aparıblar, özüm də bilmirəm nədən, hərə bir söz işlətdi orada, heç nədən başım çıxın, öz xəbərimdə heç nədən olmayaraq. Neçənci bölmə aparmışlar? 12-ci bölmə, Sabun Sayının 12-ci bölmə. Ondan sonra da bunu da həmin video, polisləri tənqid elədiyi videoya görə aparıblar, bəs üstünə güya qanından narkotik çıxıb. Amma xırda doza narkotik. Xırda doza narkotik. Hansı ki mənim oğlum belə şeylər ümumiyyətlə də məşğul olan deyil. Qətiyyən. Buna mən başımla cavab deyil. Belə şey yoxdur. Bunu da göndəriblər həmin videoya görə. Nədir, nədir? Şəhid anaların, hansı ki polislər vardı, yerdə sürüyüb döyən polislər. Bu, onları tənqid elədiyinə görə bu söhbətin üstündə də bunun həbs cəzası veriblər. İndi nə bilim, mən artıq nə deyə bilərəm, mən bilməliyəm nə, nəyə görə bunu eləyirlər, nə məsələn, mən də valideyn kimi haqqım vardı bilmək. Niyə görə məsələn, onun üstündə ləkə yaxılmalıdır, belə bir şey ləkəsi. Çünki bu işlə məşğul olmayan. Bu da ki, tənqid eləyib həmin polisləri, hansı ki, şəhid anasını bir də təşkiləyəm, şəhid anasını sürüyən polisləri, döyən polisləri. Hətta uşaq özü mənə deyib ki, ata, yaxşı, bəlkə mən də şəhid olam, mənim də anamı döyərlər. Vəziyyətimiz də bu. Özüm işləmirəm, yoldaşım xəstə. Şəraitimizi də çəkə bilərsiniz, problem yoxdur, göstərə də bilərsiniz. Bir dənə evə bir tikə çörək gətirən uşaq o idi, o da belə. İndi nə yeməliyim, nə içməliyim, mən bilmirəm. Çaşıb qalmışam. Öz qollarımda hərbi xidmətdən kəsir, ağır işdə də işləyə bilmirəm, iş də tapa bilmirəm. Qalmışam beləncək. Evdəki xəstə, uşaq orada, şəraitimdə bu. Mən nə inə bilərəm, özüm də bilmirəm, çaşıb qalmışam, qardaşım. Hüquqi prosedural olaraq nə atdınız, nə edirsiniz? Vəkillə müqavilə bağladınız mı? Bəli, zənglər oldu, vəkillə müqavilə bağlamışıq. Həmin vəkildə indi özləri baxmalılar işə, görək bu işin axı nətər olacaq, hələ mən bilmirəm. Nətər olacaq, başım çıxmır. Bəs bunlar sizin oğlunuzun o video fragmentinə harada baxmışdı, harada baxdılar? Yəqin o sosial şəbəkədə paylanır, orada görüblər, kim nətərdir, eləncə paylanıblar, orada görüblər. Hansı ki, mənim özümə şəxsən həmin cümlələrə qədər göstərirlər, ondan dalını oxumadılar. Daşıda başqa şeylər yazıb, biz onu demədilər. Əvvəlin dedilər ki, ümumiyyətlə, obşu polislər. Obşu polislərdən də söhbət getmirik burada. Oğlunuz ayın içəsində həbs olunubdur? Ayın ikisi aparıblar 12-ci bölməyə, Samuzrayın 12-ci bölməyə, ayın üçündə aparıblar Binəqədiyə. Sutka həbs cəzası. Narkotik cibindən çıxıb, yoxsa? Yox, cibindən çıxmayıb, güya qanından kiçik doza çıxıb. Bu da belə şeylərlə məşğul olan insan deyil. Digər bir sualımız ondan ibarətdir ki, bəs nə yaxşı siz informasiyanı mətbuata və yaxud da insan haqları təşkilatlarına gec vermişsiniz? Valla, mən özüm bilir çoxdan belə şeylərin ümumiyyətlə sözün açıq heç başım da çıxmadı, açıq desəm, belə şeylər demək lazımdır, neynəmək lazımdır. Mən hələ daha elə bilirdim ki, onu səhərisi gün onu bıraxa bilərlər. Heç bilmirdim nə var, nə yox. Ən nəhayət öyrəndim ki, belə eləmək lazımdır, belə də xəbər elədim. Ki, görün, bu nə məsələ, mənə də kömək eləsinlər. Özünə əlaqə saxlaya bilirsinizmi? Özü bir dəfə mənə zəng eləyib, əlaqə saxlayıb, yerim yaxşıdır, narahat olmayın, mənə ürək dirək verir, özünə nətər narahat olmayın, anasını soruşur, anası da yazsın, neynəsən, anası neynəməli? Dəstə adamdır özü. Paltar və digər ləvazmatlar, gündəli istifadə edilən əşyalar verə bilmişsinizmi? Elə bir dəfə gedib, paltar əşya aparmışam, onları vermişəm, xəstəliklə bağlı olaraq da görüş olmayıb, qayda çıxıb gəlmişim. Siz həm də yaşayış şəraitinizdən narazılıq edirsiniz və biz yaşayış şəraitindəki, bəli, işləmirik, özünüz də çəkə bilərsiniz. Tək işləyəndə deyirsiniz, oğlunuzdur. Bəli, bəli, bəli. Bax, özünüzlə indi çəkərsiniz də göstərərsiniz. Bu dəqiqə balon qazından istifadə edirəm. Kuxdan bu vəziyyətdə, şəraitim bu vəziyyətdə. Bunu gəlin göstərin, rəhmətiniz.
Bu mənim kuknam. Görürsünüz, bak neden istifadə edirik. Balon qazı, top peçin. Balon qazı. Bak, işlemeyen bir xala demirik. Evler yarımçılı, bu vəziyyət, stul üstə, stul üstə oturub yatıb dururuz biz. Belə şey ola. Hamamım yox, üzr istəyirəm, başqa şeylər yox. Çəkə bilərsiniz, yəni ki, heç nə, suyum, şlangdan çəkmişəm, qazım vapşı yoxdur. Vəziyyətim bu yerdə, işləməyəcdə, bu cür nə tər dolanan, necə eləyək. Sonra, nə bilim, mən nə deyə bilərəm sizə, bundan artıqda geç yeməyə pul tapa bilmirəm mən. Mən yavan çörək almağa pulum yoxdur. Yavan çörək almağa pulum yoxdur. O demək deyil ki, mən işləmək istəmirəm. İşləmək də istəyirəm, iş tapa bilmirəm. Və işləyən evdə tək bir oğlu. İşləyən də bir o idi ki, arada 5 manat, 3 manat gətirib bizə verən adam, o da gedib oturub orada. Başqa bir tribu, onda belə həbs eləyiblər, sür. Qalmışıq belənsi. Ara deyək, neyə, nətər eləyə bilmirəm. Nədir, iki kəlmə söz deyib. Nədir, iki kəlmə söz deyib, bəli. İki kəlmə söz deyib, heç kimə də pisçilik eləməyib ki. İmini o polislərdən bu adam danışır. Ki, şəhid anası, nəinki şəhid anası, heç ananı bir polis döyə bilər, nəinki şəhid anası. Şəhid anasını sürüyən polislər. Sizin yaşadığı salazda bir otaqdır. Bəli, bir otaqdır. Bir otaqdır, o da şəraitsi. Bir dənə qapı güclən tapıb alınmış, qohum alıb gətirib, bir dənə qapı qoyub ki, heç olmasa... Bu qapını. Bəli, heç olmasa zirzi... O da remontsuz, hansı ki. Bir dənə qapı evlərdə yəni yaşayış yoxdur. Yoxdur, heç nə yox. Nə işi, nə qaz, nə su. Şilamilə su çəkmişəm qonşudan. Budur vəziyyət. Başqa heç nə. Bu vəziyyətdə də yaşayırım. Başqa deyəcəyimiz bir nəsə var mı? Yani, başqa deyəcəyim, ancaq, valla, mən xahiş edirəm bu işə yaxşı yanaşsınlar. Mən yoxsa beləncə, mən nə deyə bilərəm? Yəni, deyirsiniz ki, hüquqi müstəvidə bu məsələyə adekvat cavab versinlər. Onu istəyirsiniz, deyək? Bəli, bəli, bəli. Və apellyasiya məhkəməsində verəsiniz mi işi? Yəqin ki, indi vəkil nə əlaqə saxlayacaq, yəni görək məsləhətləşəcək olmalıdır bu. Çünki niyə görə belə olmalıdır? Nə üçün? Heç nədən onun üstündə niyə bu adam belə şeylə məşğul olmuyor, niyə belə şeylər, niyə kürəndə ölkət alsın? Siz də deyirsiniz ki, olunca şəhid ediblər. Bəli. Nə olar ki, bir dəfə qeyrətə gəlir, bölmədə şəhid alasından yox, təhvədə düşmənli üzrə gəlir. Borcumdur vətəni sevmək. Kim durduq yerdə ölkəsin pislər? İçimdə xalqıma nifrət oyatdı şəhid anasını döyən polislər. İraq yaxşılardır, ey qeyrətsizlər. Nə olar ki bir dəfə qeyrətə gəlir? Bölmədə şəhid anasından yox, təhvədə düşmənli üzrə gəlir.